Azərbaycan sürücülük vəsiqəsi ilə Almaniyada avtomobil idarə etmək mümkündürmü? Bu sualı mənə dəfələrlə ünvanlayıblar və bu səbəbdən bu barədə video çəkib sizinlə paylaşmaq istədim. Mənim adım Elvin Cəbrayıl, Almaniyada vəkil kimi fəaliyyət göstərirəm və əsas məşğul olduğum hüquq sahələrindən biri də cinayət və nəqliyyat hüququdur. Azərbaycan vətəndaşlarını maraqlandıran suala cavab olaraq bildirmək istəyirəm ki, Azərbaycan sürücülük vəsiqəsi ilə Almaniyaya daxil olduqdan sonra və burada müvəqqəti deyil, daimi yaşamaq məqsədli daxil olduqdan sonra 6 ay müddətində sizin sürücülük vəsiqəniz Almaniyada sizə avtomobil idarə etməyə imkan yaradır. 6 ay keçdikdən sonra, bu yəni sərhəddə daxil olduqdan sonra və qeydiyyətə düşdüyünüz andan etibarən 6 ay müddəti keçdikdən sonra avtomobil idarə edəcəyiniz təqdirdə bu Almaniyanın qanunvericiliyinə, milli qanunvericiliyinə əsasən cinayət əməli təşkil edir və nəqliyyat qaydaları haqqında qanunun müvafiq maddəsinə əsasən azadlıqdan məhrum etmə cəzası və pul cəzası ilə cəzalandırılır. Siz 6 ay müddətində bunu da keçdikdən sonra, 6 aydan sonra öz sürücülük vəsiqənizi Almaniyanın milli sürücülük vəsiqəsinə dəyişməlisiniz. Bunun üçün siz praktiki avtomobil idarə etmə saatlarından azad olunursunuz. Sadəcə nəzəri imtihan verdikdən sonra birbaşa praktiki imtihana girə bilərsiniz. Deməli, bu halda, əgər sizə qarşı cinayət işi başlanıbsa, nə etməlisiniz? Bu halda mütləq şəkildə öz vəkilinizlə əlaqə saxlamağınız məsləhət görülür. Hər hansısa bir ifadə vermək məsləhət bilinmir. Yaxşı olardı ki, ilk öncə vəkilinizlə konsultasiya eləyib, ondan sonra zərur olacağı halda hüquq mühafizə orqanlarına ifadə verəsiniz. Bir çox hallarda buna ehtiyac qalmır, vəkiliniz sizin yerinizə, sizin adınızdan hüquq mühafizə orqanlarına müraciət eləyir. Ümid edirəm ki, sizə bu barədə zərur olan məlumatı çatdıra bildim. Düşünməyin ki, Azərbaycan sürücülük vəsiqəsi ilə burada daimi avtomobil idarə eləyə bilərsiniz. 6 aya qədər buna haqqınız var, icazəniz var və 6 aydan sonra sürücülük vəsiqəsini dəyişdirməlisiniz. Əks halda sizi cinayət məsuliyyəti gözləyir. Sağ olun, sağlıqla qalın, hələlik.